Yardımlı rayonun Teşcan kəndində. Teşcan kəndinin tarixi ismi Obadır. Oba sözü Türk oylaqları, Türk'ün mərkəz qurduğu yer, yəni çadırların qurduğu yer Türk ismi ilə bağlıdır. Yəni hədəf, mərkəz deməkdir. Çoxu qarışdırır, oba sözü ilə fermeri qarışdırır, amma elə deyil. Oba sözü Türk oylaqlarından, Türk dayandığı yer, çadır qurduğu yerə deyilər. Türk mərkəzi adlanır.